Ermənistanın tarixi saxtalaşdırmaq cəhdlərinin heç bir əsası yoxdur. Bu cəhdlərə baxmayaraq, Şuşadan azərbaycanlıların izini silmək mümkün deyil. Bunu CBC-yə müsahibəsində Şuşa Şəhər İcra Hakimiyyətinin başçısının müavini Vüsalə Fətəliyeva deyib. Bildirib ki, işğaldan sonra dünyaya gələn Şuşanı heç vaxt görməyən gənclər də öz doğma şəhərlərinə qayıdacaqları günü səbirsizliklə gözləyir və buna inanırlar. Bu inamı Azərbaycanın güclü ordusu, dövlət başçısının apardığı uğurlu siyasət daha da artırır. Azərbaycanın incisi Qarabağın mirvarisi adlandırılan Şuşa. Bugün Şuşanın işğalının 28-ci il dönümüdür. 1992-ci il mayın 8-də Şuşa Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunub. İşğalın nəticələri, bugün görülən işlər, ümumiyyətlə bu mövzu barədə Şuşa rayon icra hakimiyyətinin başçısının müavini Vüsalə Fətəliyeva ilə söhbət edəcəyik. Xoş gördük sizi Vüsalə xanım. Vüsalə xanım, elə işğal faktının özündən başlayaq. Mayın 8-də 1992-ci il, 28 il əvvəl nə baş verdi, necə baş verdi? Mayın 8-də Azərbaycanın dilbər guşəsi, Qarabağ xanlığının ən möhtəşəm, gözəl bir şəhəri və özündə böyük bir tarixi saxlayan uzun illər bu tarixin ətrafında özünün görkəmli insanları ilə, özünün yüksək mədəniyyəti ilə, sənətkarlığı ilə dünyada, yaxın şərqdə möhtəşəm bir şəhər kimi qəbul olunan Şuşa işğal olundu. Uzun illər tarixdə belə bir işğalla bağlı tarixi üz-üzə gəlmişdi Şuşa və həmişə də öz mühasirəsində olduğu zamanda və yaxud da hansı bir ona qarşı olan bir müharibələrdə və tarixdən də bilirsiniz ki, 33 gün mühasirədə qalaraq heç zaman həmin mühasirənin məğlubiyyətinə getməyən Şuşa Ermənistanın hərbi qüvvələri və o zaman SSR-nin Qarabağda olan 366-cı moto atıcı diviziyasının birlikdə köməkliyi ilə və çox xəyanətcəsinə, çox xəyanətin ucbatında olaraq məğlub oldu və bu məğlubiyyət nəticəsində 195 nəfər həlak oldu, 165 nəfər insan əlil oldu və bu insanların içərisində 42 nəfər çox təəssüf ki, qadın idi, 4 nəfər uşaq idi və həmin gün bizim əhalimizin demək olar ki, 40 nəfərindən artığı isə itkin düşdü. Və bu faciə 28 ildir ki, bütün Şuşalıların xatirində də, diqqətində də, tariximizdə də bir qara iz kimi qalır. Ancaq həmin illərin tarixinə baxanda görürük ki, Şuşa tək 8 may günü deyil, ermənilər tərəfindən 1918-ci ildə də və ondan qabaq 1905-ci ildə də, hətta 1907-ci ildə, 1918-ci ildə də bax belə ermənilərin işğalın yox, ermənilərin hücumlarına məruz qalıbdı. Və bu məruz qalanda da həmişə o zaman öz Şuşallar, Qarabağlılar öz torpaqlarını qoruya biliblər və bu mənfur insanların niyyətlərindən, istəklərindən uzaq ola biliblər. Ancaq 1992-ci il SSR-də böyük bir demokratiyanın yerlərini nəsdiyi bir dövr idi, yenidən qurmalar baş verirdi, hər yerdə qarışıqlıq baş verirdi. Bax, bu anda da şübhəsiz ki, SSR-də və dünyada olan ermənilər həmin vaxtdan çox belə hiləgərcəsinə istifadə etdilər və öz arzularına çatmaq üçün illərlə Daşnaq Sütun partiyasının üzvü olan insanlar, illərcə həmişə torpaq istəyi, torpağı zəbt etmək, özlərində dövlət yaratmaq, özlərində şəhər qurmaq, özlərinin o olmayan vətən, o təəssüb keçdiyi ilə özlərinə vətən yaratmaq eşqləri ilə bax bu işə bir son qoymaq üçün belə bir iş xəyanət etdilər. Halbuki ermənilər uzun illər həm Azərbaycanda, həm də dünyanın hər yerində müxtəlif dövlətlərdə
çox rahat yaşamışdılar özlərinin o dırnaq arası bacarıqları ilə. O cümlədən də Azərbaycanda, o cümlədən də Qarabağda. Onların Qarabağda məktəbləri də olmuşdu, onların öz dillərindən də istifadə etmək imkanları var idi. Yəni, ancaq niyyətləri, içlərində olan niyyətlər buna. Onlar, çünki bu insanların dövləti olmayıb heç zaman. İravan xanlığı Azərbaycanın xanlıqları içərisində də bir böyük xanlıq olubdur. Və bu xanlığı o zaman SSRİ yarananda onlara Ermənistan dövləti kimi peşkəş verilib. Yəni, Azərbaycan torpağından bir dövlət kimi, bir vətən kimi onlara müəyyən bir yer verilib. Onların vətəndaşı bu istifadə, bu istək, bu vergidən istifadə edən ermənilər öz niyyətlərini Qarabağda da həyata keçirməyə çalışdılar. Qarabağ Azərbaycanın xanlığı olub, bir xanlıq dövləti olub. Pənahəli xan tərəfindən o bünövrəsi qoyulan, Cavanşirlər nəslinə mənsub olan, Bayat qalasında Bayat xanın o qalaları tikərək orada Qarabağ xanlığını yaradan bir məmləkətin və o məmləkətdən sonra həmin torpaqları qorumaq üçün 1300-1600 kilometr hündürlükdə olan böyük bir dağ, necə deyim, zirvəsində yeni bir şəhər, yeni bir Qarabağ xanlığı yaradan bir məmləkətdə bir erməni izi olmayıb. Heç bir erməni izi olmayıb. Sonralar ora gələn o, necə deyərlər, ustalar, evsiz, eşitsiz insanlar, fəhləliyə, nökərliyə, qulluqçuluğa gələn adamlar, məliklər yarandıqca, nə bilim, özlərinin o bir balaca özlərini tutmağı bacarandan sonra onların da içində bax, bu vətən yaratmaq eşqləri yaranıb. Yalancı uydurma vətən yaratmaq onların xislətində olan bir iş olub və 92-ci ildə də öz xislətlərini açıqca ortalığa qoydular. Məsələ xanım, siz bir ifadə işlətdiniz ki, bu işğal günü, bu tarix Şuşaların xatirəsində həmişə qalır, qalmaqdadır. Elə sizin özünüzün bəs xatirinizdə necə qalıb Şuşa? Şuşa o qədər gözəl bir şəhərdir ki, bəlkə də Azərbaycan regionları içində bu gözəllikdə şəhər olmur. Niyə bunu belə deyirəm? Heç bir şərqdə, heç bir şəhərin hər məhəlləsi, bu şəhərin 17 məhəlləsi olub və qalalarla bağlı bir şəhər olub, bağlı, örtülü bir şəhər olub və bu şəhər dağların başında, bu şəhərin gözəl bir şəhər salma memarlığı olubdur. O zaman başqa yerlərdən gələn çox gözəl nəqqaşlar, memarlar bu şəhərin salmada böyük rol oynayıblar. O zaman bax, bu şəhər salmada Pənahəli xanın oğlu İbrahim Qalil xanın çox böyük gördüyü işlər olub. Və 17 məhlə, 17 bulaq, 17 məcid, 17 karvansara, 17 mədrəsə, 17 hamam. Bilirsiniz, bütün bu cür şəhər salmada insanların böyük bir mədəni formada yaşamaları məhz 18-ci əsrin sonunda artıq bu 1750-ci ildə bünövrəsi qoyulan, çox az müddətdə tikilən bir şəhərdə belə bir mədəni, bir səviyyəli şəhərin yaranması xatirə deyil, bu bir tarixdir. Və biz bu tarixi bilərək yaşamışıq həyatımız boyu. Və bizim ana, ata ocaqlarımız bu tarixdən yaranıblar. Azərbaycanda bir böyük muğam məktəbinin bünövrəsi Şuşada qoyulub. Böyük bir ədəbiyyat şəcərəsi olub. Və yaxud da böyük bir musiqi muzeyi yaranıb. Elə böyük bir musiqiçilər dəstəsinin adı var ki, istəyir muğam sayəsində olsun, istəyir klassik musiqidə olsun. Və bunlar bütün şərqə işıq saçır. Tək bir dahi Üzeyir Hacıbəyevin adını çəkmək nə deməkdir? Həm Azərbaycan, həm yaxın şərqdə ilk operanın banisi. Çox az yaşında məhəbbət, vətən mövzularında. Yaxşı, bax, belə bir bəstəkarlar, böyük sənətkarlar, çox böyük şəxsiyyətlər, elm adamları, mən indi onu vaxtınızı almaq istəmirəm, bunların içərisində bir dənə erməni adı yoxdur. Bir erməni izi yoxdur, bir erməni kitabəsi yoxdur, bir ermənilərə məxsus işarə yoxdur.
Sadəcə bu tarixi bir şəhərin tarixi abidələrində belə erməni izi yoxdur. İndi bunlar həmin izləri itirməklə məscidlərin bağdı başqa bir Fas məscidi sözü yazı Fas məscidi eləməklə onu Azərbaycan çılıqdan çıxarmaq mümkündürmü? Mümkün deyil. Elə bax onu bir şərq hamamının formasını hansı formada dəyişmək olar? Bu sadəcə terrordur. Tək bir Şuşanın insanlarını həlak eləmək demək deyil, bir şəhəri həlak eləmək deyil. Bu bir mədəni abidələri olan, ona qarşı olan terrordur. Niyə? Abidələrin izini itirməklə bunlar tarixi itirmək istəyirlər. Bunu necə itirmək olar ki? Bu mümkündürmü? Əbdürrəhim bəy Haqverdiyevin, Nəcəb bəy Vəzirovun və yaxud da çox böyük dahilər, Qasım bəy Zakirin əsərlərini kimin beynindən, kimin qəlbindən, kimin şuurundan dağıtmaq və uçurmaq olar. Bu mümkündürmü? Və yaxud da Üzeyir bəy musiqisini, adını hardan qoparmaq? Üzeyir bəyin heykəlinə güllə atır. Natəvana güllə atır. Natəvana güllə atmaqla xan qızı Natəvanın adını, xanlığın adından silmək mümkündürmü? Və yaxud da İbrahim xanın adını silmək bu mümkündür? Bu mümkündür, amma eləyir elədiyini. Biabırcasını eləyir. Amma dünya da buna çox vaxt susur və düzdür, Azərbaycan dövlətini, Azərbaycanın haqq səsini eşidən dövlətlər də var, ziyalılar var, insanlar var. Biz bunların hamısını bilirik və görürük. Amma mən elə bilirəm ki, nə qədər nazilsə də bu haqqın bir gün bir düzümü olmalıdır. Mən çox sevinirəm, çox sevinirəm ki, bizim prezidentimiz dünyada bu haqqı yaymaq üçün çox böyük diplomatik səylər göstərir. Həddindən artıq bu səyləri göstərir. Və Qarabağ Azərbaycandır deyərək hər yerdə özünün o müdrik siyasətini necə deyərlər, ortalığa qoymağı bacarır. Bir mənalı şəkildə Şuşa Qarabağ Azərbaycanın ayrılmaz bir hissəsidir deyir. Bunu deyir, bunu dünya da eşidir. Amma dünyanın da bundan razılaşmaq olaraq bizə dəstək olmalıdır. Bunu erməni də eşidir. Bəs erməni bilmirmi ki, onun ata-babasının burada necə yurdu ola bilər? Burada necə şəcərəsi ola bilər? Sən burada yaşamısan, buranı vətən seçmisən, onda vətəndaş olmalısan da. Sən vətəndaş ol, sənə hörmət edən, qucaq açan insanlara hörmətlə yanaş. Onlar bunu bacarmadılar. Heç qətiyyən də bacara bilmədilər və çox böyük, ömrü böyük qonşu olduqları, necə deyim, qohumluq elətdikləri, qızlarını verdikləri ailələrə güllələr atdılar. Həlaklar, faciələr, bütün bunlar bu işğalın içərisində olan ən acı həqiqətlərdir. Məsələ xanım, özünüz də qeyd etdiniz ki, son illər daha çox bu istiqamətdə səylər həmişə olub. Ancaq beynəlxalq aləmdə daha da güclənib səylər və daha çox biz dövlətlərə tanıda bilmişik, səsimizi çatdıra bilmişik. Bu istiqamətdə görülən işlərdən istəyərdim danışasız. Şuşa rayon icra hakimiyyəti işi çərçivəsində hansı tədbirlər görülür? Azərbaycanın bugün Şuşalılar 58 rayonunda məskunlaşıblar və o 58 rayonda məskunlaşan Şuşalılara evdə, ailədə, məktəbdə bizim məktəblərimiz fəaliyyət göstərir həm rayonlarda, həm də Bakıda. Bu məktəblərin hamısında və ailədə də hər bir doğulan uşaq öz vətənini Şuşa sayır, Qarabağ sayır və onların bir dəfəlik o ağıllarına, beyinlərinə yerdilir ki, biz harada indi bu zamanda yaşayırıqsa, müvəqqəti yaşayırıq. Bizim doğma torpaqlarımız var və biz hamımız inanırıq. Bütün Şuşalılar inanır ki, bu haqq səs eşidiləcək. Əgər başa düşməsələr bizim bu qarşımızda duran, bizə düşmən kəsilən bu millət şübhəsiz ki, layiqli cavabını güclü ordumuz var, bunu da bilirlər, bizim güclü prezidentimiz var, bir əmrə tabi olan çox mərd oğullarımız var və bu haqq səsi eşidiləcək və doğma torpaqlara mütləq qayıdılacaqdır. O torpaqlarda hökmən Şuşalılar, Ağdamlılar, Kəlbəcərlilər, Qarabağlılar yaşamalıdır. Yəni o torpaqların varisi
Azərbaycan xalqıdır. Azərbaycan xalqı da öz yurduna qayıdıb orada yaşamalıdır. Bax, biz belə köklənirik və bu dəstəyimizlə də əhalimizin hamısında bu məhəbbəti yaradırıq ki, bu da o deməkdir ki, artıq biz prezidentimizə də böyük bir dəstəyik ki, bizim əhalimizin içində olan o istək, şübhəsiz ki, oraya getmək arzularından yaranan böyük bir istəkdir. İnşallah o həmin o istək çox tezliklə yerinə yetər. Allah o günü bizə qismət eləsin. Çox sağ olun, təşəkkür edirəm Müsahib xanım. Mən bir daha qeyd edim ki, müsahibimiz Şuşa rayon icra hakimiyyəti başçısının müavini Müsahib Fətəliyeva idi. Onunla sadəcə Şuşa barədə danışırdıq.